Tədris ili başlayana yaxın bölgələrdən və ölkə xaricindən tələbələr təhsil müəssisələrinin olduğu şəhərlərə, əsasən də paytaxt Bakıya gəlməyə başlayır. Hər il təkcə Bakıda minlərlə mənzil tələbələr tərəfindən kirayələnir. Bu da əmlak bazarında müəyyən qədər canlanmaya, qiymət dəyişikliyinə səbəb olur. Paytaxtda kirayə verilən mənzillərin qiymətinin yüksək olması ilə əlaqədar tələbələr kənar ərazilərə üst tuturlar. Ancaq kənar ərazilərdə ev kirayə eləmək tələbələr üçün həm yol xərci, həm də vaxt itkisi baxımından əlverişli deyil. Yeni tədris ili başlayana yaxın 2 həftə qalmış, yəni bu vaxtlardan, hətta biraz əvvəllərdən avqustun sonlarından süni şəkildə qiymətləri artırırlar. Həm ev sahibləri, həm metroya yaxın olan ərazidə qalan evlərini kirayə verən insanlar, yaxud da ki, şəhərdən kənar olsun, fərq etməz. Yeni tədris ili açılmağa başladıqca qiymətlər də artmağa başlayır. Qayda qanun var, onlar əməl edilməz, amma tələbə evi rahatdır, yəni özləri istədiyi qaydaya qoyulur, ona görə. Universitet açılır, rayonlardan şəhərə üst tutanlar çox olur və buna görə də kirayə ilə bağlı problemlər var. Bundan bəzi istifadə edənlər universitetə yaxın olan ərazilərdə kirayənin qiymətini qaldırırlar. Əsas problem də odur. Bir də çox insanlar oğlanlara falan ev vermirlər, yalnız qızlara falan. Bu da bir problem ola bilər düşünürəm. Əmlak məsələləri üzrə ekspert Elnur Fərzəliyev istər köhnə, istərsə də yeni tikililərdəki kirayə mənzil qiymətlərində artım olduğunu bildirir. Fərdiyyət evlərində, ümumi həyətlərdə bir otaqlı kirayə mənzillərin qiymətləri təqrib 100 manatdan 200 manat arası dəyişir. Köhnə yaşayış binalarında bir otaqlı mənzillər ortalama 350-400 manat, iki otaqlı yaşayış binaları təqribi 400 manatdan 550 manat arası dəyişir, üç otaqlı mənzillər isə 500 manatdan 700 manat arası dəyişə bilir. Təzə binalarda mənzillərin kirayə qiyməti bir otaqlı mənzillər üçün ortalama 500 manatdan başlayır. 2 otaqlı mənzillər 600 manatdan, 3 otaqlı mənzillər isə 700 manatdan 1500 manat arası dəyişə bilir. Və əlavə olaraq bütün yeni tikili binalardakı kommunal xərcləri də mənzillərin üzərinə gəlsək, kommunal xərc təqribi mənzilin kirayə qiymətinin 20% qədər edir ki, bu da mənzillərdə əlavə qiymət artımına səbəb olur. Baxsaq yeni tikili binalarda mənzillərin kirayə qiyməti bax olsa da, tələbələr məcburən, yəni normalda bir otaqlı mənzildə 2 tələbə qalacağı halda bir otaqlı mənzillərdə bəzən 3-4, bəzən isə 5 tələbə yaşayır ki, bu da onların orada təhsil almalarına, dərs oxumalarına və digər həyat tərzlərinə öz mənfi təsirini göstərir. Elnur Fərzəliyev hesab edir ki, tələbə yataqxanaları kifayət qədər olsa, kirayə mənzillərin qiymətində emmə ola bilər. Biz baxsaq, 90-cı illərin əvvəllərinə qədər Bakının bütün ali təhsil müəssisələrində yataqxanalar mövcud idi. Lakin 1-ci Qarabağ müharibəsindən sonra həmin yataqxanaların böyük hissəsinə məcburi köçkünlərimiz sığındılar. Daha sonra dövlət tərəfindən həmin məcburi köçkünlər evlərlə təmin olundular və azad olmuş ərazilərimizdə tikinti bərpa işləri gedir ki, mərhələli şəkildə həmin məcburi köçkünlər öz yurt yuvalarına köçürürlər. Lakin həmin yataqxanaları biz basaq, həmin yataqxanalar yaşayış üçün yararsızdır, sökülməlidir. Buna baxmayaraq, həmin yataqxanaların mərkəz ərazilərdə böyük torpaq sahələri var ki, həmin torpaq sahələri üzərində yeni, daha müasir, hündür mərtəbəli tələbə yataqxanaları inşa olunarsa, bu həm tələbələrin ev problemini aradan qaldırmış olar, həmsinin paytaxt ərazisində kirayə mənzil bazarında qiymətlərin nisbətən enməsinə gətirib çıxara bilər. Qeyd edək ki, təhsil müəssisələri və metro stansiyaların yerləşmə yerləri ilə bağlı olaraq paytaxtın Yasamal, Səbail, Nəsimi və Nərimanov rayonlarındakı kirayə mənzillər digər ərazilərdəkilərə nisbətən daha yüksək qiymətə təklif olunur. Orxan Aslan, Arif Əliyev, APA TV.